Universitetimizdə 2300 tələbə, 131 yerli və xarici müəllim heyəti və 12 ixtisas növləri var. Dünyanın 45 ölkəsindən gələn xarici tələbələr və 60 tərəfdaşı universitet var. Kompüter elmləri və proqramlaşdırma gələcəyinizə necə təsir eləyəcək? Əgər biz kompüter dilini, proqramlaşdırmanı bilsək, biz böyüdükdə, məsələn, Allah qoysa, hər hansı bir işlə işlədiyimiz zaman kompüterdən işimizi asanlıqla görə bilərik. Kompüter elmləri həm də gələcək üçün insan əməyinə ehtiyac azalacaq və kompüter elmlərindən istifadə daha yaxşı olacaq, yəni asan olacaq bizim üçün. Kompüter elmlərinin süni intellekt kimi bir sahəsi də var ki, biz burada daha çox robotları öyrənirik. Proqramlaşdırma isə kompüter elmlərinin demək olar ən əsas sahəsi hesab edilir. Kod saatin nədir? Bu layihə kompüter elmləri okuyur. Proqramlaşdırmaya bir saatlik girişdir. Məncə layihə təkcə Azərbaycanda yox, eyni zamanda dünyanın əksər ölkələrində keçirilir. Bir addım yox, iki addım qabağa gəlməlidir. Baxın, bir addım qabağa gəlsə bura düşür, ikinci addım gəlib donuzun üstündə düşür. Ona görə də biz bura iki dənə irəli get bloku qoymalı. Çünki iki irəli get bloku iki addım qabağa getmək deməlidir. Ağlayıb. İki dəfə irəli get. Aha. Sonra? Sonra sağa dön. Aha. Sonra bir dirəli get. Burada açılan səhifədə eventimizin adını Ənnəvi Labirint və neçə dənə səviyyə olduğunu bizə göstərir. Birinci tapşırıqdan 20-ci tapşırığa qədər bitirən ilk 3 şəxs biz tərəfindən bəlli olacaq. Fuad, Nəsrin, Elçin. Birinci, ikinci, üçüncü bunlardır. Hər kəs kamerasını açsın, bir dənə ümumi şəkil çəkdi, həm xatirə qalsın, həm də bizə lazım olacaq deyə. Bəli, bəli. Çəkdim şəkilləri WhatsApp qrupuna da göndərərəm, sizcə də xatirə olaraq qalar. İnşallah layihəmiz bitmişdir. Nəsə başqa suallarınız da olsa WhatsApp qrupunda onları müzakirə edə bilərik. İştirak elədiyiniz üçün çox sağ olun.